Birge Monitoring Merkezi, Rusya-Türkiye Ortak Merkezi. Biz bu arazini artık 10 Noyabr 2020. ilden sizinle beraber tanıyırız. Ve bilirik ki Azerbaycan arazi bütünlüğünün korunmasında bu merkezin merkezi rolü var. Biz sizinle tarihin unikal mənzərələrindən birinin şahidi olacağıq. Tarixdə çox az olub ki, Rusiya və Türkiyə eyni maraqların peşində olsun. Bugün onlar Azərbaycan ərazi bütövlüyünü, məhz Azərbaycanın səmasını, torpaqlarını monitoring altında saxlamaqla birlikdə qorumaqdadılar. Beləliklə, mən sizi Türkiyə-Rusiya Ortaq Mərkəzinin bir günlük fəaliyyətini izləməyə dəvət edirəm. Rusya-Türkiyə Ortaq Mərkəzində bugün biz bu heyəti görürük. Rusiyalılar və türkiyəlilər Azərbaycanın ərazi bütövlüyündəki sabitliyi, dinçliyi, əminamanlığı qoruyurlar. Onlar bugün Azərbaycan-Ermənistan arasında bağlanmış 10 noyabr sənədinin ən xırda təfərrüatlarını, ən xırda detallarını belə nəzərdən qaçırmadan işləyirlər. Çünki bugün Azərbaycanda ermənilər və azərbaycanlılar arasında yaşana biləcək istənilən münaqişənin qarşısını almaq ilk növbədə onların vəzifəsidir. Bu monitorlarda siz Qarabağın bütün mühüm strateji məntəqələrinin necə müşahidə altında olduğunu görürsünüz. Baxın, fasiləsiz olaraq burada çalışan əməkdaşlar bizim sülh prosesi adlandırdığımız ümumi ictimai siyasi hərbi ovqatı bax beləcə müşahidə altında saxlayırlar. Maraqlı bir müşahidə mə deyim. Biz burada bu monitorda Türkiyə kanalını görürük. TRT Haberdə Dövlət Bahçeli çıxış eləyir. Bu kanal isə Rusiya informasiya kanalı, Rusiya 24. Rusiya 24 və Türkiyənin xəbər kanalı bu ofisdə formalaşan mühitin proporsionallığından xəbər verir həm də. Yəni, burada biz həm Rusiyanı, həm də Türkiyəni eyni dərəcədə müşahidə edə bilirik. Və onların informasiyaya münasibəti, həm Türkiyə tərəfinin, həm Rusiyanın informasiya münasibəti burada əgər əskiyə məruz qalmadan sırf paralellik, bərabərlik müstəvisində öz əksini tapmaqdadır. İndi isə bu fonu sizə təqdim edirəm. Komandir yazılmış hissədə Rusiya təmsilçiləridir və o da onların kabinetidir. Komutan yazılmış hissə isə Türklərin nəzarəti altındadır. Daha doğrusu Türkiyələr bax burada bu ərazidə işləyirlər. Bura Türkiyənin bayrağıdır. Sağ tərəfdə isə Rusiyanın bayrağını görürük. Mərkəzin adı Türkiyə-Rusiya birgə mərkəzidir. Türklər ona Türkiyə-Rusiya ortaq mərkəzi deyirlər və mən ad sıralamasına görə birinci Türkiyənin qapısını açıram. Buyurun. Bu Türkiyənin dövlət bayrağıdır. Bu isə böyük Mustafa Kemal Atatürk. Mən bu bayraqların arasında və Kemal Atatürk'ün portret fonunda özümü eyni zamanda bir Azərbaycan vətəndaşı olaraq çox təhlükəsiz, çox arxayın və çox arxalı hiss edirəm. İndi isə məndən sol tərəfə keçirik. Belə demək olarsa, türkçə desək, Rusiyanın odasına. Rusiyanın dövlət bayrağı və Rusiya prezidenti Vladimir Putinin portreti. Türkiyə-Rusiya birgə mərkəzinin bizə təqdim etdiyi reallıqların daha bir mənzərəsi. Türkiyə və Rusiya hər ikisi birlikdə Azərbaycanın ərazi bütövlüyü üçün bir daha təhlükə yaranmasın deyə bugün birlikdə məhz Azərbaycan ərazisində fəaliyyət göstərirlər. Bax bu şəkildə. Biz indi sizin də tarixin bir maraqlı məqamını müşahidə edirik. Moskva və İstanbul vaxtı ikisi də eyni tarixi göstərir. Saat Azərbaycan vaxtı ilə 1-ə işləyir 10 dəqiqə, Türkiyə vaxtı ilə, Moskva vaxtı ilə isə saat 12-ə işləyir 10 dəqiqə. Türkiyənin və Rusiyanın saatları bax bu ərazidə eyni zamanı, eyni tarixi vaxtı göstərir. Və bizim fonunda dayandığımız monitorlarda da iki işi müxtəlif adlar altında müxtəlif adanlıqlar yerinə getirsə də məram birdir. Ruslara məxsus Arlan 10 və Forpost dronları bu monitoru müşahidə altında saxlayır. Bizim məşhur Türk bayraqdarlarına
onların baxışlarına isə bax bu iki monitor düşür. Beləliklə, biz balanslaşdırılmış şəkildə vahid nəzər nöqtəsindən izlənilən sülh prosesinin şahidləriyik. Türkiyə-Rusiya birgə mərkəzinin çox maraqlı strukturu var. Burada hər şey balanslaşdırılıb. Hər şey hər kəsə eyni dərəcədə aiddir. Məndən sol tərəfdə Rusiya konteynerləridir. Rusiya bayrağı ilə işarələnmiş Rusiya konteynerləri. Sağ tərəfdə isə Türkiyə konteynerləridir. Burada da Türkiyənin bayrağı ilə haşiyələnmiş konteynerləri görürsünüz. Və indi biz sizinlə söhbətin gedişində görəcəyik ki, hər yer burada bərabərcəsinə bölünüb. Beləliklə, bu bərabərlik prosesə eyni dərəcədə neytral yanaşmaq haqqını daşıyır özündə. Bir millət, iki dövlət olaraq təbii ki, Türkiyənin maraqları və Türkiyənin həssaslığının yeri ayrıdır. Amma qanun qanundur, qayda qaydadır və bəyanatın şərtləri də hər bir tərəfə eyni dərəcədə aiddir. Gəlin biz sizinlə bərabər başlayaq Rusiya-Türkiyə birgə mərkəzinin bir gününü elan elədiyimiz qaydada izləməyə. Ünvanımız istirahət odalarıdır. Mən indi birinci Türkiyəli qardaşlarımızın istirahət odasına sizi dəvət edirəm. Baxa görə kim var orada və onların istirahət odasına nə daxildir? Dinlənmə yeri əslində bizim dildə istirahət eləmək, dincəlmək yeridir. Dinlənmək, qulaq asmaq mənası da var deyin, tamaşaçılarımız çalışmasın. Buyurun, biz beləliklə sizinlə daxil oluruq Türkiyəli qardaşlarımızın istirahət odasına. Bu konteynerdə isə Rusiyalı hərbi qulluqçular istirahət edir. Aha. Здравствуйте. Yer gəlmişkən, istirahət otağında əyləşib dincəlməkdən ötürü xüsusi vaxt anlayışı yoxdur. İstirahət imkanı olan hərbi qulluqçu gün istənilən vaxtında gəlib burada bax beləcə oturub çay içə bilər, kofi içə bilər və televizora baxa bilər. Bura, bu konteyner tibb məntəqəsidir. Bu tibb məntəqəsində Rusiyalı və Azərbaycanlı mütəxəssislər müraciətlərə baxırlar və ehtiyac olduğu təqdirdə müəyyən addımlar atırlar. Təcili tibbi yardım göstərmək eyni zamanda bu addımlardan biridir. Və ümumiyyətlə, bu konteyner universallığına görə biraz fərqlidir. Çünki bir sıra konteynerlərdə biz türklərin ayrıca, rusların ayrıca olduğunu şahid olduq. Burada isə hamı bir yerdədir. Yəqin ona görə ki, hər banddan başqa bir Hippokrat andı da var və Hippokrat andı hər kəsə eyni dərəcədə şamil olunur. Türkiyə-Rusiya birgə mərkəzinin əməkdaşlarının yaşadıkları yer. Bax, orada gördüyünüz bu ləvazimatlar, həm yataq dəstləri, həm şqaf, balaca tumbalar, beləcə də quraşdırılmış monitor onların adi həyat tərzinin elementləridir. Və indi mən buradan çıxandan sonra təbii ki, Türkiyəli qardaşlarımızın da hansı şəraitdə yaşadığını sizə göstərəcəm. Sadəcə olaraq istəyirəm ki, bizim burada olduğumuz müddətdə sizin tam məlumatınız olsun Türkiyə-Rusiya birgə mərkəzinin fəaliyyəti nədən ibarətdir? Və bu fəaliyyət haqqında müxtəlif məlumatlar, müxtəlif informasiyalar yayan insanların da əllərində müəyyən mənada faktlar olsun, argumentlər olsun. Yəni, boş-boşuna söhbətlər etməsinlər. Həm də məqsədlərimizin biri budur. Bu duş kabinasıdır. Bu duş kabinası da mənə elə gəlir ki, hər bir rahat, arxeyin, özünü hiss etmək istəyən insanın tələblərinə tam uyğun gələn bir vəziyyətdədir. Və onu mütləq qeyd eləmək istəyirəm ki, bütün bu şəraitin yaranması məhz Azərbaycan tərəfinin xidmətidir. Türkiyə-Rusiya birgə mərkəzinin qulluqçularının idman zalıdır bura. Biz sizinlə indi idman zalına daxil oluruq və burada görək kim və idmanın hansı növü ilə məşğul olur. Monitoring mərkəzinin əməkdaşları özlərini formada saxlamaqdan ötürü vaxt itirmirlər. Balaca bir şans, balaca bir vaxt parçası yaranan kimi özlərini idman zalına yetirirlər.
Türkiye-Rusya birge merkezinde ne görüşse hamısını Azerbaycan tarafı hazırlayıp, Azerbaycan tarafı teşkil edip, Azerbaycan tarafı temin ediyor. Bu bakımdan biz Rusyaların da Türkiyelerin de razı elediği bu şəraitə görə Azerbaycan tarafının gösterdiği xidməti xüsusi qeyd etməliyik. Çünkü Azerbaycan ərazi bütövlüyünü qoruyan tərəf olarak öz qonaqlarına lapətdən yaxın qardaş olsa belə ən yüksək şərəti yaratmalıdır. Birgə mərkəzdə həm Rusiyalılar, həm də Türkiyələr üçün ibadət yerləri ayrılıb. Biz indi sizinlə məscidə daxil olacağıq. Bu məscid indi namaz vaxtı olmadığına yəqin ki müsafirsizdir. Amma bütün hallarda Allah'ın evini ziyaret etmək lazımdır. Bütün məscidlərdə, bütün ibadət evlərində olduğu kimi burada da çox müqəddəs, çox əsrarəngiz bir huzur var. Allah bütün dualarımızı qəbul eləsin. Burası artık Rusya qulluqçularının istifadə elədiyi dua evidir. Adını belə yazıblar. Molitvennaya komnata. Amma türkçə tərcümə burada da məscid gedir. Maraqlı xırdalıqdır. Çox maraqlı detallı. Baxa görə burada kim var və bu saat hansı ayin icra olunur. Müqəddəs İsa'nın ruhu dolaşan bu otaqda Rusiyalı hərbi qulluqçular günün müəyyən vaxtlarında ibadətlə məşğul olurlar. Müəyyən ayinləri icra edirlər. Bugün biz bu otaqda eyni zamanda multikultural Azərbaycanın səmənələrini də görürük. Çörək bütün dinlərdən müqəddəsdir. O cümlədən Xristianlıqda. Türkiyə-Rusiya birgə monitoring mərkəzində bu balaca dükkanın özünə məxsus əhəmiyyəti var. Nədir o özünə məxsus əhəmiyyət? Burada qüvvədə olan valyuta, tədabir vasitəsi manatdır. Salam. Alveriniz necə gedir? Belə başa düşdüm ki, burada spirtli içki satmırsınız. Evet. Nələr satırlar burada? Şirniyyatlardır, peçenələrdir, sulardır. Rusiyalı dostlarımız nəyə alır daha çox, Türkiyəli qardaşlarımız daha çox nəyə alır? İkisi də götürəndə ortaq eyni şeylər istəyir. İstehlakçı olaraq neytral tələbkarlığını qoruyub saxlayırlar. Nəyə məşğul olursan ol, hansı işin sahibi olursan ol, gözəl görməyə çalışırsan, yaraşılı görməyə çalışırsan və istəyirsən ki, üstün başın həmişə sərgəli olsun. Bu baxımdan bu konteynerin əhəmiyyəti həm də estetikdir. Bərbər və dərzi. Burada həm Rusiyalı, həm Türkiyəli qardaşlarımız eyni dərəcədə bəhrələnirlər. Yəni, burada ayrı seçkilik yoxdur. Hər ikisi bu bərbərimizin xidmətindən istifadə eləyə bilir, yararlana bilir. Bu da xudmanə bir dərzi otağıdır. Bir dərzinin xudmanə şəkildə öz fəaliyyətini həyata keçirməkdən ötürü bütün imkanlarının toplaşdığı otaq demək olar bu. Birgə mərkəzin bəlkə də o qədər də ilk baxışdan vacib olmayan, amma çox vacib olan əhəmiyyətli bir nöqtəsinə daxil olur. Bura camaşırxanadır. Adətən belə yerlər insanların özlərinə münasibətinin real mənzərəsini əks elətdirir. Biz bu mənzərədən nəticə çıxara bilirik ki, səliqə, səhman hansı səviyyədədir? Bura camaşırxanadır. Türkiyə, Rusiya, birgə mərkəzinin qulluqçularının istifadəsində olan camaşırxana. Türkiyə, Rusiya birgə mərkəzinin ixtiyarında olan stadionlardan birindəyik. Səhv eşitmədiniz. Bəli, birində. Digəri, eyni stadion Rusiya tərəfdə də var. Mən indi hazırda dayandığım yer Türk qulluqçularının istifadəsində olan stadiondur. Voleybol oynamaq olur, basketbol oynamaq olur, futbol oynamaq olur. Azərbaycan tərəfinin təminatı və təchizatı ilə başa gələn bu özünə məxsus şəhərcikdə stadionun özünə məxsus yeri var.
Ve düşünürüm ki buranın elə en popüler yerlerinden biri elə belki de buradır. Bugün biz sadece olarak elə vaxt gelmişik ki, burada idman eləməyə, oynamağa kimsə yoxdur. Ama eminim ki, bir saatten sonra, iki saatten sonra bura en kaynar yer olacak elə. Birgə Monitoring Mərkəzinin əməkdaşlarının eyni qaydada daxil olduğu, yəni hər bir fərdə eyni qaydada aid olan, bölgəyə məruz qalmayan başqa bir konteyner yeməkxanadır. Rusiyalı və türkiyəli qulluqçular bir yerdə yiyirlər. Yəni səhər yeməyini də, naharı da, şam yeməyini də. İndi isə mən istəyirəm sizinlə bərabər yoxlayaq, görək. Nə yiyirlər, nə içirlər bizim qardaşlarımız və dostlarımız. Kifayət qədər geniş yeməkxanadır. Yeməkxanada ideal səliqə səhman var. Mütləq onu da qeyd eləməliyəm ki, digər gördüyünüz bütün bu obyektlər kimi, bütün bu şərait kimi yeməkxananın da hazırlamasının və bu şəkildə mövcud olmasının səbəbkarı beşiyi başında Azərbaycan dayanır. Ərazi bütövlüyünə məsuliyyət daşıyan Qarabağın gerçi sahibi kimi. Salam əleyküm. Bayramınız gec də olsa mübarək. Nə xoşlayırlar Rus qardaşlar və Türk qardaşlar? Əsasən bizim milli mətbəxi xoşlayırlar. Amma arada da həm Rus mətbəxi, həm də Türk mətbəxi sayılır. Salatlardan da ki, əsasən çənəm salatları, marko salatları, geytik salatları. Qablarda müşahidə elədiyimiz yeməklər hamısı universaldır. Burada xüsusi olaraq milli mətbəxi yoxdur, yox. Kotletdir. Bezelyeli. Makarondur. Düyü, qarıqlıdır, göbrək şorbasıdır, bulgur şorbası. Saat neçədən içəcəndir sizdən arpa sizə? 13.00-dan 15.30. Səhər yeməyinin vaxtı nə vaxtı? Saat 7-dən 8-ə. 7-dən 8-ə. Və şam yeməyinə vaxtı olur? Şam yeməyi saat 7-dən 8-ə. Razı qalırlar da, yəni sizin xidmətinizdə. Siz ilk iş yerinizdir bura, yoxsa... Yəni, buraya ezam olunmuşsunuz da siz? Allah köməkiniz olsun, çox sağ olun. Sağ olun. Biz sizinlə yeməkxanada olduq, yeməklərə baxdıq, yeməklərin keyfiyyəti barədə və necə hazırlanması barədə məlumatı almağın ən yaxşı yolu, bax, burada mətbəx. Biz indi sizinlə bərabər girəcəyik və baxıb öyrənəcəyik ki, nəyi necə hazırlayırlar, hansı şərhətə hazırlayırlar. Zəhmət olması buyurun. Bəli. Türkiyə, Rusiya birgə mərkəzinin əməkdaşlarını razı salmaqdan ötürü düşünülmüş bütün şərait burada var. Allah köməkiniz olsun. Dedik ki, Türkiyə, Rusiya birgə monitoring mərkəzi Qarabağda sabitliyi qorumaq üçündür. Bu mərkəzində təhlükəsizliyini qorumaq missiyası var. Bu missiyanı isə Qarabağın sahibi Azərbaycan özü yerinə getirir. Mühafizə postları fasiləsiz işləyir və müşahidə altında olan əraziləri siz bizim müşahidə kameralarımızın necə izlədiyinin də şahidisiniz. Bu kameralar bütün perimetr bu ərazini nəzarət altında saxlayır. Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzinə səyahətimizi mərkəzin rəisinin, komendantın kabinetində yekunlaşdırırıq. Ulu Öndər Heydər Əliyevin, Müzəffər Ali Başkomandan İlham Əliyevin şəkilləri fonunda. Burada rəmz var, burada simvol var. Biz Azərbaycanın ərazi bütövlüyünün tam ortasındayıq və bizi qoruyan dəyərlər həmişə olduğu kimi yenə də bizim arxamızdadır və biz onlara arxalanmışıq.